Bu xəbər kanalımıza xoş gəlmisiniz. Erməni və analılara kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib, müzakirələr bölməsində böyük hərflərlə Qaraqabax Azərbaycandır yazmağınızı xahiş edirik. Öncdən hər kəsə təşəkkürlər. Rusiya yerinə yetirməsi mümkün olmayan reallıqdan uzaq Ukrayna xalqının mənəviyatını alçaldacaq şərtlər irəli sürülür. Bu sözləri xarici açıqlamasında politoloq Qabil Hüseynli Rusiya və Ukrayna nümayəndə heyətləri arasında keçirilən danışıqlar haqqında deyib. Danışıqlarda yeganə irəliləyiş humanitar dəhlizdir. Buna baxmayaraq bunu da normal təmin etmək mümkün olmur. Razılıq əldə edilib, ancaq 12 gündür mühasirədə olan Mariupol şəhərində insanlara ərzaq və su çatdırılmır. Rus ordusunun su və ərzaq aparan karvanı atəşə tutduğu bildirilib. Əlbəttə bu məlumatı inamlı lazım gəlir çünki Ukrayna öz vətəndaşlarını qidasız, susuz saxlamaq istəməz. Politoloq müharibənin gedişində əhəmiyyətli dəyişiklik olduğunu da vurğuluyor. Əcnəbi mülçlərlə yanaşı xaricdə olan Ukraynalılar da öz ölkələrini qorumaq üçün geri qayıdır. Yalnız son sutkada qayıdan 14500 insan Ukraynadan 12000 nəfərin döyüşə qatılmaq istəyi açıqlanıb. Bununla da könüllü döyüşçülərin sayı 40 minə çatır. Qərb ölkələrindən müasir silahlar, raketlər gətirilir. Ukraynanın müqaviməti güclənir. Doğrudur, Ukrayna şəhərləri, qəsəbələri viran qalır. Ancaq Rusiya ordusu da planlaşdırdığı kimi irəliləyə bilmir. Artıq strateji cəhətdən Ukraynanın qələbəsi təmin olunub. Qalır onun faktiki cəhətdən rus qoşunlarını qovub çıxartması. Rusiya süni məranlarından müvəqqəti yerləşdi. Azərbaycan ərazisində güya gərginliyin yaranması barədə Ermənistan sosial şəbəkələrində yayılan xəbərlərin heç bir əsası yoxdur və təxribat xarakteri daşıyır. Bu barədə Xaraza Müdafiə Nazirliyindən bildirilib. Bildiririk ki, hazırda bütün istiqamətlərdə vəziyyət sabitdir və Azərbaycan ordusu bölmələrinin nəzarətindədir deyə nazirlikdən əlavə ediblər. Ukrayna prezidenti Vladimir Zelenski ölkənin bütün sakinlərinə hərbi vəziyyət zamanı silahdan istifadə etməyə icazə verən qanunu imzalayıb. Bu barədə qərar Alerada-nın saytında dərc olunub. Hərbi vəziyyət dövründə Ukrayna vətəndaşları özlərinin yüksək dərəcəli silahlarından, idman silahlarından, ox tüfənglərindən, hamar lülələrdən və ya Onun üçün birləşdirilmiş döyüş sursatlarından istifadə etməklə cavab tədbirlərində iştirak edə bilərlər. Mülki şəxslər Ukraynaya qarşı silahlı təcavüz edən şəxslərə qarşı odlu silahdan istifadə edilməsinə görə məsuliyyət daşımırlar deyə qanunda qeyd olunub. Ukrayna silahlı qüvvələri Kharkov vilayətindəki Dergachi şəhərini ruslardan geri ala bilib. Bu barədə Kharkov vilayət administrasiyasının sədri Oleksiy Synyubov məlumat verib. Orada uzun müddətdir ki, aktiv döyüşlər gedir. Rusiya hərbiçiləri şəhəri mühasirəyə almağa cəhd edib, lakin hərbiçilərimiz onların həmləsini dəf edərək əks hücum əməliyatına başlayıb deyə Synyubov qeyd edib. Administrasiya rəhbərinin sözlərinə görə Rusiya tərəfinin itkiləri arasında 2 tank və 2 zireli texnika da var. Ukrayna ordusu itki verməyib. Ukrayna Müdafiə Nazirliyi Rusiyanın döyüşlərdə günəmin əskərini itirdiyini açıqlayıb. Bu rəqəmlər dünya dövlətləri tərəfindən birmənalı qarşılanmayıb. Hətta belə davam edəcəyi təqdirdə Rusiyanın bir müddət sonra əskərsiz qalacağını düşünənlər də az deyil. Mövzula bağlı konkret açıqlama verən politoloq Aras Aslanlı bildirib ki, bu haqqda fərqli mənbələr müxtəlif məlumatlar verir. Gündə 1000 nəfər itki ilə bağlı məlumat təkcə insan tələfatı deməkdir. Burada məhv edilən hərbi texnika və əsturlatlar da mövcuddur. Bu hesabatların verilməsi çox əhəmiyyətlidir. Bütün bunlar onu göstərir ki, həm Rusiya, həm də Ukrayna tərəfindən çox böyük itkiləri var, amma Ukrayna tərəfi itkilərin sayı xariciyən gələn qoşunlarla hesabına konsepsiya edir. Rəsmi Moskva üçün bu qədər itkinin olması çox böy rəqəmdir. Rusiya tərəfinin Ukraynaya hücum üçün təxminən 200 min qoşun topladığını və gün ərzində verdiyi itkiləri nəzərə alsaq, 2 ay müddətində qoşunların tükənəcəyini deyə bilərik. Buradan ümumi nəticə çıxararaq demək olar ki, yaxın zamanlarda Rusiyanın hərbi qüvvəsi tükənəcək. Politoloq əlavə edib ki, Abush və onun NATO üzrə müttəfiqləri də Rusiyanın tükənəcəyini proqnozlaşdırır. Həm Zelenski, həm də Putin artıq danışıqlara başlamaq üçün müəyyən işarələr verirlər. Bu özü də hər iki tərəfin müharibə meydanında tükəndiyindən xəbər verir. Ona görə də bir an öncə sülh danışıqlarının başlanmasını tərəfdar idirlər, amma əgər Rusiya planlaşdırdığı əraziləri tam işğal etməyə qarşı bir məqsəd qoyubsa, o zaman istənilən vasitə ilə bunu həyata keçirməyə çalışacaq. Ümid edirəm ki, vəziyyət bu istiqamətdə yönəlmədən danışıqlar başlayacaq və insan tələfatının eləcə də ordunun darmadağın olmasının qarşısı alınacaq. Bir çoxları Ukrayna müharibəsində Rusiya məğlub oldu olacaq tezisini irəli sürürlər. Qısa və hərbi mənada Rusiyanın məğlub olması nə deməkdir? Nə baş versə bunu Kremlin məğlubiyyəti saymaq olar. Bu suala aydınlıq gətirən ekspert natiq Cəfərlilə prosesi bu cür əks etdirib. Rusiya Kırımdan Doniçk Xalq Respublikası və Luqansk Xalq Respublikasından çıxıb kapitulyasiya aktı imzalayacaq mı? və ya Ukrayna ordusu Moskvanımı götürəcək Xeyr, bu texniki hərbi olaraq mümkün deyil. Rusiya irəli sürdüyü absurd tələblərin böyük bir hissəsini əldə etməsə, təcavüzü bəyan edəcərmi? Yox. Kremlin üçün öz əskərinin həyatının heç bir dəyəri yoxdur. Rəsmi Moskvanın qurduğu absurd hekayəyə inanan böyük bir zombiləşmiş vətəndaş kütləsi var. Bu kütlə adekvat insanların sayından qat-qat çoxdur. Ona görə də hərbi əməliyyatların ancaq əsgər ölümlərinə görə tezliklə dayandırması mümkün görünmür. Kəskin sanksiyalar qısa müddətdə Rusiyanın təcavüzünü durdura bilərmi? Xeyr, təəssüf ki, göyüsü qaralmış Kreml qısa zamanda sanksiyalara görə işğalə son verməyəcək. Rusiyanın beynəlxalq ailədən tam təcridi bu ölkəni dayandıracağıma yox. Bəzən bu təcrid ilə Kremlin özünə indi qısa müddətdə sərf edir. Rusiyalılar Kremlin təbliğatı ilə üzbəz qalır. Alternativ fikirlər, xəbərlərin yayılması azalır. Ekspert Rusiyanın qısa zamanda məğlub olmayacağına bildiyimiz halda müharibə necə bitə biləcəyi haqqında fikirlərini bölüşüb. Ukraynanın NATO üzvlüyündən imtina edir. Son günlər Zelenskinin Qərbə, NATO-ya qarşı sərt çıxışlara daxil idi. Oryanı xalqu bu qərarı hazırlamaq üçündür. Ukraynanı neytral statusuna elan edərək ağır baxlardan imtinanı qəbul edir. Ukrayna Kırım və Qondarma Respublikalarının taleyini gələcəkdən ümumyənləşdirməyə söz verir. Yəni o braslıdaisa Çinin Britaniya ilə Hongkonqla bağlı müqaviləsinə bənzər bir öhdəliklər imzalanır və bu müqaviləni bütün dünya qəbul edir. Yəni Ukrayna Kırım və Qondarma Respublikalara iddiasını dondurur. Həmin əraziləri heç vaxt silah gücünə qaytarmağa cəhd belə etməyəcəyi ilə bağlı yazılı öhdəlik götürür. Ukraynaya qondarma respublikalardan Kırma quru yolu ilə koridorlar razı olur. O yol Rusiya nəzarətinə keçir. Kırımın su ilə təminatına Ukrayna tərəfindən zəmanət verilir. Bu baş versə, ilk baxışdan Ukraynanın məğlubiyyəti kimi görünsə də, orta və uzun zamanda böyük qələbiyyət olacaq. Ukrayna II Dünya müharibəsindən sonra qərbə maliyanın yeni versiyası ola bilər. Almaniya müharibədən məğlub bir qırağa param parça olaraq dağılaraq məhf olmuşdu. Torpaqları parçalandı. Şərqi Almaniyanı Rusiyə güzəştə getdi. Amma cəmi 15-20 il sonra dünyanın ən güclü iqtisadi modellərindən birinə çevrildi. Nuarbadə cəmi 44 il sonra isə bütün torpaqlarını Şərqi Almaniyana özünə qaytardı. Yəni tarix, siyasət əsas da orta uzun zamanlı baxış bucağı ciddi məsələdir. Emosional yanaşmanı, Pafosu, ağlсыз qərarları sevmir. Rusiya orta uzun zaman kəsmində məğlubdur. Hətta indi vardaq qeyd etdiyim şərtlərlə udmuş görünsə belə cəmi bir neçə illik də sayət texnologiya olaraq daşıqövünə düşəcəy, hətta Ukraynanın bərpasının pulunun böyük bir hissəsini də Rusiya ödəməyə məcbur qalacaq. Möhtəşəm Ukrayna xalqı üçün Qərbi Almaniya olmaq şansı yaranacaq. Bu şansdan doğru-düzgün istifadə edə bilsələr, cəmi bir neçə il rol model ölkəyə bütün slavyan pravoslav toplumlari üçün cazibə mərkəzə çevrələ bilərlər. Bu deyil ki, bu müharibəni Ukrayna silahla yox, ağlla, vizyonla, strateji düşüncə ilə udmalıdır. Odacaqda